Salam değerli izleyiciler, zahmet olmasa videonu beğenip kanala abone olun. Preylerde Xankəndi Azərbaycandır yazın. Bəzi erməni kütləvi informasiya vasitələrində Azərbaycan ordusunun bölmələri tərəfindən Xocavənd rayonunun Qırmızı Bazar yaşayış məntəqəsi istiqamətində güya ateşin açılması və nəticədə mülki infrastruktura ziyan dəyməsi barədə yayılan məlumat yalandır, heç bir real əsası yoxdur və həqiqəti əks etdirmir. Bu barədə konkret AZA Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bu məlumatı qəti sürətdə təqzib edirik nazirlikdən bildirilib. Sentyabrın 11-i axşam saatlarında Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Çəmbərək rayonunun, Gil və Görüs rayonunun Xanazax yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Gədəbəy rayonunun, Novoivanovka və Laçın rayonunun Püsürü yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bundan başqa Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində olan qeyri-qanuni erməni silahlı dəstələrini, üzvləri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Ağqaya yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.